Kod Konja, yani atın yanında. 20. əsrin əvvəllərindən etibarən Serblərin önemli bir görüş nöqtəsi olub bura. Arkamda Şahzadə Mikhailo heykeli var. Ve insanlar vaxt təyin edərək Kod Konja deyiblər. Yani atın yanında görüşək. Kim bilir bu at, bu heykel, bu meydan necə görüşlərin, necə sevgilərin şahidi olur. Kiçik bir məlumat verim. Şahzadə Mikhailo Serbiya tarixində önemli şəxsiyyətlərdəndir. Çünkü Osmanlı ordusunun Serbiyadan çıkarılmasında, Serbiyanın ve Balkan halklarının Osmanlı tabiçiliğinden çıkarılmasında mühim rolü olur, hizmetleri olur ve 1868. yılda suikast neticesinde öldürülür. 1882. yılda İtalyan heykeltıraş Enrico Pazzi tarafından heykeli hazırlanır ve 1883. yılda ise Respublika Meydanı'nda heykelin açılışı olur. O vaxtdan itibaren ise Serblərin önemli bir görüş nöqtəsinə çevrilir bu heykelin yanı. Bu meydan birçok mərasimlərin, birçok aktivitelerin keçirildiği meydandır. Serblər üçün hələ də öz dəyərini, əhəmiyyətini, mənasını qoruyur. Kod Konja.